بسم الله الرحمن الرحيم. Martın 31-i Qafqaz Müsəlmanlar İdarəsinin Gürcüstan nümayəndəliyinin təşkilatçılığı ilə İmam Əli əleyhissalamın mövludu və eyni zamanda 31 mart Azərbaycanlıların soyqırımı günü münasibəti ilə tədbir keçirilib. İlk öncə qonaqları salamlayan Qafqaz Müsəlmanlar İdarəsinin Gürcüstan nümayəndəliyinin rəhbəri Hacı Əli Əliyev 31 mart Azərbaycanlıların soyqırım gününün hər bir Azərbaycanlıların yaddaşında yaşamalı olduğunu qeyd edib. Hacı Əli Əliyev həmçinin bu günlər Həzrəti İmam Əli əleyhissalamın doğum günü olduğunu diqqətə çatdırıb. O, İmam Əli əleyhissalamın dünyaya gəlişindən və o şəxsiyyətin ali məqamından söhbət açıb. Daha sonra Qafqaz Müsəlmanlar İdarəsinin şeyxi Hacı Allahşükür Paşazadənin müavini Bakı İslam Universitetinin rektoru Hacı Fuad Nurullayev məclisdə çıxış edərək 31 mart soyqırımı haqqında tədbir iştirakçılarına geniş məlumat verib. O da həmçinin öz növbəsində İmam Əli əleyhissalamın mövludu münasibəti ilə də tədbirdə iştirak edənləri və eləcə də bütün Gürcüstanda yaşayan müsəlmanları təbrik edib. Qeyd edib ki, Quran və Əhl-i Beytdə möhkəm yapışmağı Həzrəti Peyğəmbər bizə əmanət qoyub və elə buna görə də biz bu əmanətə sahib çıxmalıyıq. Hacı Fuad Nurullayev söhbətinin davamında Əli əleyhissalamın danışan və canlı Quran olan və o şəxsin fəzilətlərindən və yüksək insani keyfiyyətlərinin müsəlmanlar üçün nümunə olması haqqında geniş söhbət açıb. Tədbirin davamında Qafqaz Müsəlmanlar İdarəsinin Gürcüstan nümayəndəliyinin rəhbərinin müavini Hacı Ayvaz Mərdanov da çıxış edərək, o da öz növbəsində Həzrəti Əli əleyhissalamın doğum günü münasibəti ilə məclis iştirakçılarını təbrik edib. O, böyük İslam alimi İbn Hədidin Nəhcül Bəlağa kitabına olan şərhindən və Əhl-i Sünnə alimlərinin Həzrəti Əli əleyhissalam haqqında olan dəyərli fikirlərindən məclis əhlinin diqqətinə çatdırıb. Tədbirin davamında Seyyid Misalih də Həzrəti Əli əleyhissalamın kəramətindən danışıb, məclis sonda dualarla yekunlaşıb.